Heç kim bizi özümüzdən yaxşı idarə edə bilməz. Elimden ancak bu gelir. Tek neferli aksiya. Arazla sonuncu dəfə dünən evden çıkmazdan önce danışmıştım ve 6'ya kalmış əlaqə saxlamaq istəyəndə o mənə zəngi bağladı, açmadı. Daha sonra 7'dən itibaren ümumiyyətlə zəng çatmır. Araz Əliyevdən yəni hər hansı bir məlumat yoxdur. Daxili İşlər Nazirliyinə müraciət edilib dəfələrlə, həmçinin vəkili də müraciət edib, yəni vəkili də var. Lakin heç bir məlumat yoxdur. Daxili İşlər Nazirliyi bu işə baxmır. Polis xidmətinə var, buyurun. Salam xanım. Salam. Mən artıq neçənci dəfədir müraciət edirəm həyat yoldaşımın itkin düşməsi ilə bağlı və hələ də heç bir məlumat ala bilmirəm. Yəni bilmək istəyirdim nəyə görə belədir. Yəni bir vətəndaşın təhlükəsizliyindən söhbət gedir və bu insan artıq bir gündür az qala ki yoxdur. Yəni siz bununla bağlı hansı tədbirlər görürsüz? Nə edirsiniz? Mən bilmək istəyirdim. Yəni mən nəyə görə həyat yoldaşımı hələ də tapa bilmirəm? Niyə hələ də əlaqə yoxdur onunla? Araz yəni təhlükədə ola bilər. Bəlkə də işgəncələrə məruz qalır böyük ehtimal. Məcburam ki gedəm Daxili İşlər Nazirliyinin önünə. Orda artıq özlərindən soruşuram, tələb edəm canlı şəkildə. Çünki zənglə baxmırlar. Mən gəlmişəm Daxili İşlər Nazirliyinin qarşısına. Tələb edirəm ki, mənə cavab verəsiniz. Araz Əliyev hardadır? Daxili İşlər Nazirliyi bu qədər güçsüzdür. Bir nəfəri bir vətəndaş tapa bilmir. Mən necə əmin ola bilim Araz Əliyevin təhlükəsizliyindən? Mənə cavab verin. Araz Əliyev hardadır? Niyə baxmırsınız? Mən dəfələrlə müraciət etmişəm. Araz Əliyev hardadır? Araz Əliyev hardadır? Lazım olanda 2 dəqiqə bir nəfər tapa bilirsiniz. İndi niyə tapa bilmirsiniz? Kənarda sakit. Mən sizdən tələb edirəm ki, mənim həyat yoldaşım haqqında məlumat verin. Hardadır? Ola bizə yaxınlaşır, keçir içəri. Nazirin içinə deyilik də, içinə keçəcəksiniz. Mən öz təhlükəsizliyimdən narahatam. Mənə bəlkə Nazirin içinə təhlükəsizliyindən narahatsız. Yoldaşım haqqında məlumat ala bilmirəm. Allah bilir, neynəmsiniz? İndi mənim də başıma nə oyun açarsınız, mən nə bilim. Xanım, keçək Nazirin içinə, müraciətə gəlmişsiniz də. Bir dəfər məndən gəlsin. Biz gəlirik də, keçik. Yox, mən sizə güvənə bilmirəm. Mən bu ölkə güvənə bilmirəm. Mən həyat yoldaşım haqqında məlumat verə bilməyən insanlara güvənə bilmirəm. Bir nəfər məndən gəlsin. Zəhmət olmasa seçilir. Zəhmət olmasın, zəhmət olmasın. Xahiş edirik. Bağla. Mən çəkilişim olmaz. İcazə yox. Dedilər ki, bilmirlər hansı bölmə saxlayıb ümumiyyətlə və nəyə görə heç bir məlumatları yoxdur. Yəni sadəcə dedilər ki, bilirik ki, Binəqədi rayonunda, yəni sutqalıqdadır.